Hoş gelmişsən. Buyur. Gedək, rum tur eləyək. Otaqlarımızdan tanış eləyəcəm. İlk öncə otağımıza girər-girməz belə bir böyük sanitar qovşağı ilə tanış oluruq. Keçid edirik bizim qonaq otağımıza. Qonaq otağımız genişdir. Otağımız 2 nəfərlik olsa belə 4 nəfər rahatlıqla qala bilər. Televizorumuz və burada bar stolumuz. Nələr var? Gəlin bir yerdə baxaq. Nələr bizim üçün qoyulub. Çərəzlər saqqıza qədər. Burada isə sular, soklar, şirələr, şokoladlar. Burada isə kofelər. İndi isə keçid eləyək bizim yataq otağımıza. Belə açıq formada vannası, geniş lavabası və burada isə buyur duş kabinesi var. İstifadə etdikləri şampunlar, bədən gelləri, duş gelləri və saç bayzamları öz sözünü deyir. Göstərməliyəm sizlərə. Yoxdur. Dırnaq pilkasına qədər, bədən kisəsi, yüz silmə diskləri, qulaq çöpləri, daraqlar. Heç də gətirməyinizə ehtiyac yoxdur, çünki burada hər şey var. Saç üçün papaq, diş fırçası, diş pastası, sulu salfetkalar və ondan da əlavə olaraq burada da bir çox sulu salfetkalar yerləşdirilib. Sonra görün burada nə var xanımlar üçün. Hətta saç felinə qədər və güclü saç feli. İndi isə keçid eləyək qardirob otağına. Geniş qardirob otağımız var. Buyur Emil. Qardirob otağımızda seyf, ayaqqabı bezi, ayaqqabı təmizləmək üçün sponj, ayaqqabı üçün rajok, kirli çamaşır torbası. Damaşnik bir ayağındadır, çox rahat və keyfiyyətlidir. Və görün burada nə var. Ayaqları axtarırdım. İğnə sap. Sizin üçün dəniz çantası qoyulub, kətan materialda çox keyfiyyətlidir. Bu arada bugünlər istifadə etmişəm bunu. Bollu paltar asmaq üçün sılqanlar və ən əsası bir çox otellərdə olmayan, amma bu oteldə mövcud olan ütü masası və ütü. Hamam xalatları, burada başaltı əlavə olaraq yorğan. Yəni hər şey var. Sonra namaz qılmaq üçün cənamaz. İndi gedək mənzərəni göstərəcəm sizə, gəl. Bir dənə səhər gözümü açanda bu gözəl mənzərəni sevgisiyle, eşqiyle oyanırsan, insan necə enerjili olmasın. Bir dənə baxın ətrafa, görün necə gözəldir. Balkonu çox böyükdür, çox genişdir. Həyəti, aşağıda görürsünüz belə hovuzları mövcuddur. Hər otağın öz hovuzu var. İnanırsınız, o qədər bura gələndən 2 gündür o qədər enerjim gözəldir. Dedim, mən buranın mütlə izləyicilərimə bölüşməliyəm. Və düşünün, burada görün nə var. Siqaret çəkən bəylər. Yəni burada alışqana qədər hazırlayıb sizlər üçün qoyulub. Qaldığımız aşağıda restoranları, böyük hovuzu, kiçik hovuzu, dənizi o qədər rahatdır ki, əziyyət çəkmirsiniz. Lifti var, ekskalatoru var, yəni hər şey var burada. Hər şey, yeməkləri çox ləzzətlidir. Çox razıyam və hər birində öz fikirlərimi bölüşmüşəm. Təşəkkür edirəm bir daha belə bir oteli bizim üçün tövsiyə edib bizə bron eləyən Turgut Travel'a. Var olasınız. Səyahətlərimizi etibar ediriksə, bilirsiniz, səyahət elə bir şeydir ki, insan orada zövq almalıdır, oteldən zövq almalıdır və dua eləməlidir həmən şirkətə ki, nə yaxşı belə etibarlı şirkətlə gedirəm, səyahət edirəm. Onlardan da həqiqətən biri Turgut Travel'dır. Dərin təşəkkürümü bildirirəm, başda Turgut bəy olmaqla bütün heyətə. Musa bəydir, burada bizlə kontaktda olan, bizlə maraqlanan, hətta yer olmasa belə aliakartlarda bizim üçün yer eləyən Musa bəyə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun.